Qaraçuxurda 146 məktəbə yaxın ərazidə 3 sotda 2 mərtəbəli 6 otaqlı ev göstərəcəm. Həyəti bacası. Çöldə belə bir sanuzel var. Göstərdim, baxın. Evdə yaşayış yoxdur. Letni kuxnasıdır. Bax, hər şey yığılıbdır. Görürsünüz. Yerləşmə yeri 146 məktəbə yaxın ərazidir. 3 sotdadır, paket kupçadır, beton monolit. Arxa tərəfini də göstərəcəm sizə. Arxa tərəfində də belə var. Burada təndiri var, görürsünüz belə. Maraqlıdır. Qiyməti də çox münasibdir. 250 minə qiymət.